Cənab Prezident və bütün prezidentimizə sizdən bir xahişimiz var ki, bizə yardım əlimizə tutun. Ona görə ki, Şabran rayonunun Çölquşçu kəndi cəmaatı adından mən sizə müraciət edirəm. Rayon rəhbərliyi, Noruz Noruzovun rəhbərliyi ilə yerli icra hakimi, yerli bələdiyyə sədrlərinin əli ilə bizim dədə-babadan torpaqlarımız hamısı kimlərəsə verilib, zəbt olunub. Noruz Noruzov bu işin başında durur. Sizdən bir xahişimiz var ki, bizim bu torpaqlarımızın qaytarılmasına, bu bizim cəmaatın ruhunun qaldırılmasına bizə köməklik eləyəsiniz. Bizə cəmaatımızın 2000-ə yaxın iri boynuzlu heyvanı, 1200-1300 baş xırda boynuzlu heyvanı otarmaqdan ötəri yerimiz qalmayıb. Hamısın verən də bunun rəhbəri də rayon rəhbərliyidir. Sizdən bir dənə xahişimiz yenə də artıq dərəcədə cəmaat adından, bu Sovetliyin adından, kəndin adından sizdən xahiş eləyirik. Bizə kömək eləyəsiniz. Ümumi nə qədər əhalisi var kəndə? Kəndin 700 nəfər. 750. 750 nəfərdir. 800 nəfər. O cəmaatımız hamısı 1000 nəfər. 150 təsərrüfatdır. 150 təsərrüfatdır. Bizim bu icra hakimimiz, Dəvəçi rayonunun icra hakimini bütün torbağımızı satıb hamısın. Məhv eləyib. Bu əhali qalıb başına. Əlimə zəng eləyirik, deyirsiniz, heç telefonumuzu götürürsünüz. Xahiş edirik sizdən, tüm nümayəndəsi göndərin, lazımdır biz icra başına müraciət edək, mavinlərinə müraciət edək. Axı, xahiş edirik, buraya gəlin, bizə deyin ki, biz axı nə qədər. Biz buradan çıxmışıq, cəmaat yanı, burada texnikanı da işi də sağlayıb, bizi başa salın, xahiş edirik. Xahiş edirəm cənab prezidentimizdən, vitse-prezidentimiz Mehriban Əliyevadan, Çölquşçu kənd cəmaatının adından, əhalinin hamının adından bir gecənin ərzində bizim bu torpaqlarımız dədədən babadan qalan torpaqlarımız sürülüb. Biz indi xahiş edirik ki, bizə köməkliklə bizim... Bundan əlavə harasa rəsmi müraciət eləmişsiniz? Eləmişik, gedmişik biz rəhbərliyimizi rayon orqanlara. Rayon icra hakimiyyətinə, kənd bələdiyyəsinə, kənd icra nümayəndəliyinə. 16 dənə quruma məktub göndərmişik, elektron poçtdan göndərmişik, faksdan göndərmişik. Bir həftə keçib üstündən heç bir reaksiya verilmir, heç bir cavab almamış, heç bir nəzərdə cəmaatın qabağına çıxan yoxdur. Bizi də burada qorxuzurlar polislə, yerli icra, yerli bələdiyyə ki, çıxı ora çıxsa ol, texnikanın qabağına çıxsa ol, cəmaat bir yerə toplaşsa ol, polis gələcək, sunamızı aparacaq.